axı, nə pul lazımdır? Qızım, sən də hər dəfə gəlib pul istəmə, axı, oxşadı nə mama valab? Mənə niyə oxşur ki, özün yox, axı, bu xərcləsən, qıraqda, bucaqda, orada, burada, zırqda, burada pul verirsən, gəlib evə çatanda pul vermirsən. Maması pul yerdə, bu evdə maması başqa nəyə şey yadır ki, ancaq orada, burada, ancaq gəlib sən də pul istəsən, başqa nə edirəm ki, mən Nətər maman kimi gizli-gizli alırsan hər şeyi? Maman kimi niyə olur ki? Sən o qədər gizli-gizli iş görsən, heç mən hamısını açıb danışıram, burada Sherlock Holmes'dan geri qalmırsa, heç nə qədər maaş yatsam, evimdə heç bir xəbərim yoxdur. Sən tapıda, sən tapıda, sən tapıda, sən tapıda, sən gizli-gizli. Pa, mənə almadın ha o şeyi? Yaxşı da qızım, sən də gəlib lan mam... Maman kimi başım nəti yemədi. Maman kimi niyə olur ki, özün geç çox mələk adamsın, üz yolu adamsın, elə hər şey pis olan uşaqların hamısı mənə oxşuyur və xasiyyətlərin hamısı məndən götürür. Yaxşı xasiyyətlərin hamısı səndədir, biz xasiyyətlərin hamısı məndən götürür. Hapa? Hə, qızım, aldım. Mən də laf mamamı oxşamıram. Dur. Hər şeyi dirəşirəm. Baxırda aldırıram. Hələ oxşadım mamana, papandan heç bir gen götürməmsin. Elə hamısı məndədir, bütün pis şeylərin hamısı məndədir. Həyatımın kim süper insan görməyəm. Nə qədər oldu, nə qədər?